Hörmətli izləyicilər, əziz qardaş bacılar. Ekranda gördüyünüz gözəl balamız 14 yaşlı Naslı balamızdır. Qısa bir müddətdə Naslı balamızı 100 minlərlə insanlar tanıdı. Naslı balamızın bu yaşında zəhmətkeş, qayğıkeş anasına yardımcı olmasını videomuzu izleyen hem TikTok'tan hem de YouTube'dan izleyen bütün insanlar Naslı balamızın bu zähmetine, bu əziyyətini ürək ağrısıyla izlediler. Yadınızdadır, ayın 29-cu günü İsmail qurbanı kəsilib təsərrüfat işçilərinə pay olunanda Naslı balamızın işlədiyi briqadada bizim həyətdə, bizim bağda oldular. TikTok üzərindən 300 minə yaxın insan balamızı izlədi və orada çox sayda rəylərdə Naslı balamıza necə yardım etməyimizi edə bilərik. Bu kimi gözəl fikirlər yazdılar. Elə fürsət tapmışcam bildirirəm. Naslı balamızın kim yardım eləmək istəyirsiniz, etmək istəyirsə bizimlə əlaqə saxlayın. Bizim telefon nömrəmizlə əlaqə saxlayın ki, göndərdiyiniz yardımı elə bax çəkiliş vasitəsilə Naslı balamıza çatdıraq. Naslı balam, necəsən? Nə var, nə yox? Yaxşıyam, sağ olun. Həmişə yaxşı ol, gözəl bala. Sürücü qardaş, siz də sağ olun ki, Naslı balamızı bu günləri bizim xahişimizle getirdiniz bizim həyata. Allah sizi korusun, Allah sizi var edersin. Çok sağ olun size. Sonsuz teşekkürümü bildirirəm. Naslı balamız tek işleyir de. Birden anası da gelir. Anasının ürəyi getməzləri var. Anasının ürəyi getməzləri. İşte burada bizim üçte bir yere gidiyor. Ondan sonra getməzləri. Orada hava sərin olanda bir yere gelir. Hava işte onda getməzləri. Ha, başa düşdüm. Biraz da Naslıya yaxın eləşim, kameraya götürə bilirim. İndi hal-hazırda harada işləyirsiniz? Nə işlə məşğulsunuz? Bax bu işlə alalım. Pambuqda, bu pambuq alalım. Pambuq alalım. Hə, Naslı bala, böyüyəndə nə olmaq istəyirsin? Məllim. Məllim olmaq istəyir. Hə, bunun üçün sizə yəqin ki, qıraqdan, kənardan kömək lazımdır. Siz Bərdən kəndində olursunuz, siz Tərtərin? Yox, Bərdən Alaçadırsınız. Alaçadırlı kəndində. Qardaşın var sən? Var, var. Neçə qardaşın var? Bir qardaş var. Nə işlə məşğul olur? Elə o da gündəliyə gəlir, birdən gəlir, birdən qalır. Gəlir, gündəliyə gəlir. Aslı bala, bir əmimiz, adını çəkilməsini istəməyən əmimiz sizə 50 manat maddi yardım göndərib. Bir şəmsirli əmi də var, o da bildirib ki, Naslı balaya özüm böyük məbləğdə kömək edəcəm. Tək ki etsin, özü deyir ki, yaxın günlərdə yardımcı olacağım. Allah eləsin, dediyi kimi olsun. Sağ olsun, Allah Naslı balamıza elə bir məbləğ deyir ki, inanıram ki, bu məbləğ Naslı balamıza çatandan sonra Naslı balamızın artıq gelib bu yaşında təsərrüfat işləri ilə məşğul olmayacaq. Artıq ancaq və ancaq dərsləri ilə məşğul olacaq. İndi biz sizə hal-hazırda ödədiyimiz 50 manatı ona zəhmət olmasa Naslı balamıza çatdırın. Adını çəkilməsini istəməyən bir əminiz yolladı və sizə çoxlu-çoxlu salamlar söylədi. Sağ olsunlar. Sağ olsunlar. Siz də sağ olun. Allah köməyiniz olsun. Allah sizi qorusun. Allah çörəyinizi, rüzünüzü həmişə bol eləsin. Minnətdaram. Sağ olun qardaş. Allah sizə sağ olun ki, bu balamızı gətirdiniz bizim ünvana. Allah köməyin olsun. Sağ olun. Allah sizin köməyin olsun. Göndərin. Canı sağ eləsin. Amin. Səbəb görərə canı sağ olun. Təşəkkür edirəm. Buyura bilərsiniz. Görüşürüz. Sağ ol qardaş. Sağ ol. Sağ ol Naslı bala. Sağ olun. Sağ olun.